Hünkar xanım, bəlkə söhbətimizi bir şeirlə davam etdirək. Əslində sevdiyim bir şeir var. Onu demək istəyərdim. O zaman siz səsləndirin, bizə dinləyək. Mən bütün filmlərə ağlamışam, bilirsən. Həm də mühüm bir şeyi anlamışam. Bilmirsən, bir xoşbəxtlik görəndə niyə ağlayır adam? Bəlkə xoşbəxt olmağa ümid bağlayır adam. Sən xoşbəxt sonla bitən filmə ağladın mı heç? Sən xoşbəxt adamlara həsəd apardın mı heç? Sənin də ürəyindən xoşbəxt olmaq keçdi mi? Sevilmək istədim mi xoşbəxt adamlar kimi? Üst-üstə yığıldı mı boğazımda düyünlər? Gözündən damladı mı köksünə ötən günlər? Titrəməkdən sənin də əllərin yoruldu mu? Xoşbəxt adam görəndə heç gözlərin doldu mu? Yatağda tərli-tərli üşüdümü bədənim? Yanımda olmayanı, canın çəkdimi sənin? Yolunu gözlədimmi gəlməyən bir adamın? Sən heç ölü bildinmi ölməyən bir adamın? Yalancı gülüşləri sezdirdinmi özündə? Sən də bütün bunları yaşadın mı? Düzündür. Düzündür, belə həyat səni də yordu mu heç? Bu yolu tək yerimək gözünə durdu mu heç? Düzündür, istədin mi xoşbəxt olmaq? Düzündür. Bunu kim istəməz ki? Mən demirəm, özündür. Bilirəm, çətin gəlir adama düzün demək. Məncə ayıb deyildir xoşbəxt olmaq istəmək.